İyulun 30-31-də Binəqədi rayon məhkəməsində HÇP sədri Əli Kərimlinin şikayətinə baxılıb. O, iyunun 28-də Müsavat Partiyasının qərargahında keçirilən xeyriyyə marafonu vaxtı tutulub polis idarəsinə aparılması, təxminən 2 saat orada saxlanması ilə əlaqədar məhkəməyə müraciət edib. Əli Kərimlinin şikayəti təmin olunmayıb. HÇP sədrinin vəkili Fəxrəddin Mehdiyev bildirib ki, qərardan apellyasiya şikayəti veriləcək. Heç bir qanun pozuntusu törədilmədiyini, lakin 2 saat dan artıq Binəqədi rayon polis idarəsində saxlandığını deyən Əli Kərimli deyir ki, bununla da onun bir sıra hüquq və azadlıqları pozulub. Müsavat Partiyasının üzvü bir sayılı Bakı İstintaq Təcridxanasında saxlanılan Azad Həsənov acılıq aksiyasını dayandırıb, bu barədə Penitensiyar Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Mehman Sadıqov bildirib. Onun sözlərinə görə Azad Həsənov vəkilinin yanında saxlandığı müəssisənin rəhbərliyinin adına ərizə yazaraq acılığı dayandırdığını bildirib. Müdafiə Nazirliyinin baş qərargah rəisinin müavini general Ayaz Həsənov jurnalist Səxavət Məmmədi cərmələtdirib. İyulun 31-də Ağdam rayon məhkəməsi generalın jurnalistə qarşı iddiası əsasında qərar çıxarıb. Jurnalistin blok yazısında onun işgüzar nüfuzuna zərbə vurulduğunu iddia edən Ayaz Həsənov buna görə Səxavət Məmməddən 100 min manat təzminat tələb edirdi. Bu vəsaitin tutulub silahlı qüvvələrə yardım fonduna köçürülməsini istəyirdi. Məhkəmə diyaşı generalı haqlı saysa da təyin etdiyi təzminatın məbləği onun tələb etdiyinə xeyli az olub, cəmi 200 manat. Amma jurnalist bu qərarla da razı deyil. Səxavət Məmməd mətbuata açıqlamasını bildirib ki, blok yazısında generalın işgüzar nüfuzuna zərbə hesab olunacaq heç nə yoxdur. Səxavət Məmmədin mayın 25-də yayımlanan blog yazısında Müdafiə Nazirliyinin baş qərargah rəisi Nəcməddin Sadıqovun daha yüksək vəzifəyə gedəcəyindən, bu vəzifəyə isə müavini Ayaz Həsənovun hazırlanmasından bəhs olunurdu. Bundan 2 gün sonra, mayın 27-də Səxavət Məmməd həbs olundu. Ağdam rayon məhkəməsinin qərarında onun aliment öhdəliyini yerinə yetirmədiyinə görə 10 günlük inzibati həbs edildiyi göstərilir. Axsafa İcra Hakimiyyətinin girişində rayonun adı Ağtafa kimi yazılıb. Bu barədə sosial şəbəkədə foto yayılıb. Həmin şəkildə isə rayonun adında S hərfinin yazılmadığı, rayonun adının Ağtafa yazıldığı öz əksini tapıb. Məlumatda bildirilir ki, rayonun adının bu cür yazılması icra başçısının tapşırığı əsasında həyata keçirilib. Finlandiya mətbuatı iddia edib ki, Qarabağla Çempionlar Liqasının ikinci təsifat mərhələsinin cavab qarşılaşması üçün Bakıya gələn İrlandiyan Dundalk futbol klubunun oyuncusu Sean Quinnon və Jim McGrath eləcə də klubun iki fotoqraf və İrlandiya İctimaiyyətlə şirkətinin jurnalisti Bakı bulvarında reportaj hazırlamaq istəyiblər. Bu zaman polislər onlara yaxınlaşaraq çəkişə icazələrinin olmadıqlarını bildiriblər. İrlandiya mətbuatı iddia edir ki, bu zaman 8-9 polis əməkdaşı İrlandlılara yaxınlaşaraq onlardan çəkişə dayandırmalarını xahiş ediblər. Bakı şəhər baş polis idarəsinin mətbuat xidmətinin rəisi polis mayoru Elşad Aziyev deyib ki, İrlandiya mətbuatının dərc olunan məqalədə məlumatlayıb, müvafiq qorunan yerlər və obyektlər istisna olmaqla paytaxtın küçə, park, xiyaban və meydanlarında foto-video çəkişlərlə bağlı məhdudiyyət yoxdur. Polis tərəfindən paytaxtda ictimai əsasın təqdim edilməsində qarşıya qoyulan vəzifələr yüksək əzm və peşəkarlıqla həyata keçirilir. Kənarı bulvar idarəsinin əməkdaşı isə kanal 12 açıqlamasında qeyd etdi ki, istənilən foto və video çəkiş üçün idarənin rəisindən icazə almaq lazımdır. Bizdə ərazidə deməli çəkiliş falan nə olursa olsun bununla bağlı rəsmi müraciət olunmalıdır rəisin adına. Hər bir təşkilat bizə müraciət edir, çəkiliş olarsa, ya nəsə veriliş aparılarsa bizə müraciət olunur. Siz müraciət eləmişdiniz? Yox, futbolçular müraciət eləmiyim, amma Bakı bulvarı ərazisində nəyə görə çəkilişə icazə olunmur? Orada dövlətə əhəmiyyətli obyekt də yoxdur. Bu barədə sözünüzü isə məlumatım yox idi mənim, siz dediniz eşitdim. Mən bir dəqiqə gözləyim sizi qoşum. Bizim rəis köməkçisi ilə o sizlə danışsın. Aha, olar. Gözləyirik. Bir dəqiqə. Mənim telefonda nəsə problem yaranıb, qoşa bilmirəm.